2020-ci il ərzində Ağdam, Ağcabədi, Ağstafa, Cəbrayıl, Füzuli və Qaradağ rayonları ərazisində 7 mina partlayışı qeydə alınıb. Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentlikdən aldığımız məlumata görə, mina partlayışları nəticəsində 8 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb, 6 nəfər həlak olub. 2021-ci il yanvarın 1-də isə daha bir mülki vətəndaşımız azad olunmuş ərazilərdə minaya düşərək həlak olub. Hərbi ekspert Ədalət Verdiyev qeyd edir ki, çox təəssüf ki, qələbəmizdən sonra bəzi insanlar bunun sevinci ilə işğaldan azad olunmuş ərazilərimizə üst tuturlar. Bunun nəticəsində isə bu cür xoşa gəlməz hallar baş verir. İmkan verək ki, oradakı qurumlar qısa müddətdə əskərimizə suyun, yolun, təminat, təchizatın tələblərini tam şəkildə qarşılamaq üçün yolumuzu, təchizat məsələlərini həll eləyək. Ən vacib olan əskərimizin təminat və təchizatıdır. Sərhədlərimizin möhkəmləndirilməsidir. Gördüyünüz kimi, təxribatlar heç də bitməyib. Baxmayaraq ki, atəşkəs dövrüdür, zaman-zaman Hadrut, Xocavənd istiqamətində biz düşmənin diversiya fəaliyyətləri ilə terrorçuluq fəaliyyətləri ilə rastlaşırıq. İmkan verin, qurumlarımız, güc strukturlarımız öz vəzifələrini yerinə yetirsinlər, təminat təchizatı bitirək, ondan sonra hər bir məhlə, hər bir küçə, hər bir qəbirsanlıq, ev, otlaq yerləri, dağın təpəsi, dərənin dibi, çayın yatağı hamısı təmizlənəcək. Amma bunlar kifayət qədər uzun müddətli bir prosesdir. Nəzərə almalıyıq ki, indiki iqlim şəraitində qar, qalın qat, buz qatı və donmuş torpaq. Orada reaksiyanı, təmizlənmə fəaliyyətləri elə də asan olmur. Qazılması çətin, bəzən qarın qat, qar örtüyü altında qalan mina, məsələn, normal detonasiyanın xəbəri, siqnalı ötürmür. Lakin üzərindən ağır bir texnika, maşın və ya insan keçdikdə partlaya bilir. Ona görə də risk etməyə dəyməz. Hamı getmək istəyir, hamı görmək istəyir. Lakin bu təhlükəli olmasaydı, həm də mən də gedərdim, getmirik, gözləyirik. Nə zaman açılacaq, icazə veriləcək, onda gediləcək. Qeyd edək ki, ötən il ərzində Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentlik tərəfindən 39 rayon və 6 şəhər ərazisində 762 hektar ərazi yoxlanılıb. 5669 ədəd partlamamış hərbi sursat, 4563 ədəd piyada əleyhinə, 3281 ədəd tank əleyhinə mina və 39789 ədəd müxtəlif çaplı patronlar aşkar edilərək zərərsizləşdirilib.